Müdafiye Nazirliğinin Suisi Təyinatlı Qüvvələrinin Paradeyyəti. Paradeyyətinə Vətən Müharibəsi Qəhrəmanı General Leytinant Hikmət Mirzəyev başlıq edir. Hərbi Dəniz Qüvvələrinin dəniz piyadalarından ibarət Paradeyyəti. Paradeyyətinə Vətən Müharibəsi Qəhrəmanı Polkovnik Leytinant Xaliq İbrahimov başlıq edir. Dövlət Təhlükəsizliyi Xidmətinin Qartal Xüsusi Təyinatlarından ibarət Paradeyyəti. Paradeyyətinə Qarabağ Ordenli Polkovnik Cabir Cəfərov başlıq edir. Antiterror tədbirləri zamanı müsadirə edilən hərbi texnikaların kiçik bir hissəsi qoşqular üzərində mərkəzi meydana gətirilir.